Salam əzizlərim. Həmrəylik dedikdə mən ümumiyyətlə ölkədə bizim həyatımıza nəyin dəyişməsi, nələrinsə dəyişməsi üçün mütləq həmrəyliyin lazım olduğunu gördüm. Və bunun üçün yəni hansı qüvvədə ki, müəyyən mərkəzçilik, yəni insanları təşkilatlandırma, insanları bir yerə yığma potensialı gördüm. O qüvvəyə yaxınlaşdım, dəstəyimi təklif etdim və həmrəylik istəyənlər də belə etməli idi. Yoxsa hərə bir tərəfdə oturub mübarizə aparıb, kiminsə dəvətini gözləməli deyildi. Bura toyzad deyil ki, dəvətnamə gözləyəsiniz. Və hər kəs, məsələn, bəzən görürdüm ki, oyançıların biri hansısa ziyalıya deyir ki, yəni siz niyə bu hərəkata qoşulmursunuz, yəni dırnaqara ziyalıya, yaxud digər qüvvələrə. Çünki onlara o sərf eləmirdi, onlar illər boyu elə oturmaq istədilər. Və ona görə də mən Facebookdan getməyim bir oldu ki, o qüvvələr yəni olduğu kimi qalır, orada oturacaqlar. Və bu həmrəliyə ziyan olan hər bir şey qarşı mən mübarizə apardım və aparacağım. Məsələn, dində və tabularda nə gördüm? O insanlara qorxu aşılayır və bu qorxunun mənbəyini məhv etmək lazımdır. Çünki qorxu olan yerdə heç vaxtı sevgi olmur, sevgi olmayan yerdə də xoşbəxtlik olmur. Və o bəzi dindarlar deyirlər, biz qorxu alta saxlayırıq, bəzi atalar deyir, biz mentalitetlə saxlayırıq ailələri. Elə liberalizmdən qorxan da onlardır. Çünki onlar öz etiklərinin belə deyək, səhv olduğunu anlayırlar. Bilirlər ki, onlar doğru demirlər, düz deyirlər. Amma onlar öz belə deyək, kişiliklərini, o öz bir insan kimi mövcudluqlarını bu yolla təmin edirlər. Yəni, xəstədirlər və bunu anlamaq da istəmirlər. Anlayanda da qəbul eləmək istəmirlər, müalicə olmaq istəmirlər. Ona görə də din və tabular. Sonra feminizmə qarşı da nəyə görə çıxdım? Çünki feminizmdə xəstə feminizmdir bizdəki və onun da yəni bizə zəif cəhətlərini gördüm. Çünki feminizm yolu ilə heç nə bilməyən, ağı qaradan seçməyən qız və qadınları biz radikallığa sövq edə bilərik. Bu da son nəticədə elə onların məhvi ilə nəticələnəcək. Amma son dövrlərdə yəni insanları belə deyək ki, mənə tanışım dedi ki, bəs 8 martla bağlı belə-belə hadisələr olubdu. Mən onda gördüm ki, hamını deməli elə göt maraqlandırırmış. Çünki xalq, yəni hakimiyyəti qınayırsınız. Hakimiyyət də yəni sizin bu təbiətinizi görür, psixologiyasını görür və onu manipulyasiya edə oturur. Və siz hakimiyyəti günahlandırmayın. Çünki siz baxmasanız, o televizorları açmasanız, yaxud da adi görürəm də bir adi müğənninin af ufuna da mən görürəm axı, izləyici sayı 100 minləri ötür. Hətta o günü bir Rəsul Quliyen videosu çıxdı, onun da baxış sayı 100 minləri ötür. Deməli, sizin hələ nə istədiyinizi bilmir. Siz ya da istədiyiniz budur və afərin Nərminə ki, yaxşı göt var imiş Nərmində, mənim keçmiş ərimin bir nənəsi var idi, Şahanım nənə, topuş nənə idi, yəni mən Allah rəhmət eləsin, onu çox sevirəm, mən nəyəsə böyük bir işə qalxışmaq istəyəndə, nəsə etiraz bir şeyə qalxışmaq istəyəndə mənim yoldaşım həmişə deyərdi ki, hay, sən bunu eləmək üçün Şahanım nənənin götü boyda götün olmalıdır. Amma indi gördüm, yox, Nərminin götü boyda götü olmaq lazımdır ki, afərin Nərminə hamını öz götü ətrafında fırlada bildi, gündəmi ələ alır il boyu. Deməli, siz onu istəyirsiniz, sizi maraqlandıran şey odur. Hətta mənim videoma da mən qəsdən clickbait kimi Nərminin götü sözünü qoyacaq. İnanın ki, baxan çox olacaqdır və yəni cəmiyyətdə tələbat bunadır. Və mən belə deyək də, mən Nərminin səhvini deyirəm ki, yəni apardığı iş əgər topluma, qadınlara kömək etmək istəyirsə, o qadınlara ümumi müraciət etməli deyil. Çünki belə aksiyalarından onlara kömək edə bilməz, əksinə daha da kənarlaşdırır, onları qorxudur. Amma beləsi öz həyatı uğrunda mübarizə apara bilər. Onun yaxşı atası da var. Yəni, atası heç nə demir, riyaziyyat müəllimidir. Yəni, Nərmin də hamımız kimi travmalıdır. Amma mən onun etdiklərini sizin kimi indi reaksiya vermirəm. Əksinə polis onun yazışmalarınızla da çıxarmaqla gündəmi yenə sizi gündəmə sürüklədi və siz hələ də onun o götün içindən çıxa bilmirsiniz. No jopa Ramil Mamedov demişkən, yaxşı fırladır. Yəni, belə çıxır ki, sizin istəyiniz budur. Bu olmasaydı, siz birləşərdiniz və ölkədə vəziyyəti dəyişərdiniz.
dəyişmək istəmirsinizsə, ancaq belə məsələlərlə göz başınızı aldadırsınız. Yəni, belə deyək də, öz həyat zonanızdan, konfort zonanızdan çıxmaq istəmirsiniz. Çünki bu məsuliyyət tələb edir, bu bilgi tələb edir, bu iş tələb edir, əməl. Oyalanırsınız o hadisələrinə və inanın ki, ən çox da o nərmini etiraz edənlər var. Bu deyək, belə eləsə, hazırdılar onlar onun dalınca getməyə. Hətta nərminin, belə deyək də, nərminə bir sözüm var idi ki, sən orada seksdən o qədər o açıq-saçıq şeylərdən danışsan, bu bizim yanıq kişilər, qadınlar, hovurlanırlar, cumurlar digərlərin üstünə, hamının sənə əli çatmır, amma inan ki, o, belə deyək də, əxlaqdan, o nə bilim, belə deyək də, qeyrətdən danışan, əxlaqdan danışan qadınlar, qeyrətdən danışan kişiləri həyatda çox görmüşəm. Ən manikal, seksual fantaziyalarda, dindar kişilərdə var. Demin hardan öyrənmişəm, mən Facebookda, arada Messenger-də yazışırdım, arada dindarlara dinləyirdim. Yəni, virtual olaraq mən onda onlara, əlbəttə onların adını, fantaziyalarını deməyəcəm, amma ümumi mənzərəni öyrənmək üçün ki, həqiqətən bu qədər namuslu qadın və qeyrətli kişi mi var cəmiyyətdə? Belə varsa, niyə cəmiyyət bax bu cür qəhvəxanaya çevrilibdir bütün ölkə? Hər kəs bir şeyini satır da. Və bunda gördüm ki, elə əxlaq deyib, qeyrət deyənlərin çoxu, inan ki, elə mən özüm də, bax belə eləsəm, onların hamısı tıpış-tıpış gələrlər və elə onların hamısı sənin götünə ləzzətlə baxırlar və elə kişilərin çoxu, yəni artıq belə deyək də, seksual heç bir, belə deyək də, pornografiya, seks haqqında söhbətlər inkişaf etdikcə deyirlər ki, insanların, ümumiyyətlə gənclərin seksə marağı azalır. Ona görə bir gənc qızım demişdi ki, yəni gənclər daha çox virtual aləmdə oturub, orada virtual seks istəyirlər, yəni gündəlik həyatda onların belə deyək də, marağı olmur artıq real həyatda görüşməyə yaxud ünsiyyət bağlamağa. Yəni, təsir əks təsirə bərabər olur. Bəziləri deyilər ki, geylər güya, geyləri haqqında danışmaq onların təbliğatını aparır. Əksinə, onların saxtalığını, saxtakarların üzə çıxarmasa, çünki bizim cəmiyyətdə televiziyaya çıxarılan çoxu, belə deyək də, saxta geylərdir. Çünki onlar bu yolla, onlar da, yəni dediyim kimi, biri hicabla, biri şortiklə, biri feminizmlə, biri müxalifət, biri müstəqil, biri aktivist kimi fərqləmək istəyən kimi, onlar da gey kimi fərqləmək istəyirlər və onlara baxan da gördüyümüz kimi minlərlədir. Yəni siz nə desəz də, siz busuz və heç bir milli kimlik də qalmayıbdır, dil də qalmayıbdır, dövlət də yoxdur. Yapışıbsınız bir nərminin, bir qız uşağı, yəni bir qadından, bir cavan qadından oradan çıxa bilmirsiniz. Ayıb ya, ayıb, cəmiyyəti bu halda görəndə utanıram mən. Yəni günah nərmində deyil, sizdədir və sizin eybəcəliklərinizi üzə çıxarır nərminin o, belə deyək, etdikləri, yəni bizim qadınlarımızın, hansı ki yanıq qadınlar var, mən çox görmüşəm həyatımda, o əxlaq mücəssəmələri deyən qadınlar hazırdırlar kişilərin altına, yəni ayaqlarını qaldırmağa, yəni mən açıq danışacağım. Çünki artıq hər şeyi xalçanın altında dürtməkdən bezdim. O kişilər var, qeyrət mücəssəməsi. İnan ki, mən bu yaşımda, bu yaşımla onları, yəni, onlar məndən, belə deyək, görüşməyə hazır idilər və bezmişdim, axıda dostluqları da qəbul etmədim. Gördüm ki, çoxu ancaq onun üçün, yəni ki, orada görür ki, mənim şəkillərim var, yaxud söhbətlərim var, yaxud seksdən danışıram, elə bilə seksdən danışan adam seksdən ötürü ölürmü? Sadəcə danışıram ki, ay yoldaşlar, bu sizin dedikləriniz seks deyil. Yəni, ümumiyyətlə, mən sizə məsləhət görürəm, Babil Berlin kinosuna baxasınız. 20-30-cu illər Almaniyanı əks etdirir, 29-un sonu 30 əvvəli. Eyni ilə bizdə də vəziyyət elədir. Orada, belə deyək də, heç bir mənəvi dəyərin qalmaması, heç bir məqsədsizlik, ümidin qalmaması sonda bioloji tələbatların üzə çıxmasına və ölkənin bir, belə deyək də, hər sahədə əxlaqsızlıq deyənə təkcə belə bioloji tələbatı nəzərdə tutmur. O, yemək içmək kimi seks də sizə lazımdır hamıya. Amma o olmadığına görə, qorxu olduğuna görə o tələbat kişiləri daha çox psixəliyir. Özdə yaz gəlibdir. Yaz payız bilirsiniz də, pişkilərdə, heyvanlarda kimi. Yaz gəlibdir və onlar
bir yer axtarırlar ki, masturbasiya da artıq bezdirir insanı. Ona görə də cumurlar bax belə şeylərə, bu cür şeylərlə hansısa bir seks şey tapıb yenidən öz qadınlarına yaxınlaşırlar. Çünki bilirsiniz, o nə də olsa özü də bu bioloji tələbat elədir ki, mən dediyim kimi insanlar, mən gərək psixoloq, psixoterapevt olardım, çox dinləməyi xoşlayıram. Bu bioloji tələbat ödənməyəndə insanların psixologiyası daha çox pozulur və əlbəttə mən yenə də xəstə feminizmin əleyhinəyəm, hər şey sağlamlaşdırılmalıdır, amma afərin, yəni afərin deyirəm Nərminə ki, hamını öz götü ətrafında fırlatdı, hakimiyyət də xalqın nə istədiyini bilirdi, gəh onu millətçi eləyir, gəh onu vətənsevər eləyir yalançı, gəh onu feministlərə qarşı doldurur onun gizli yazışmalarını ortaya çıxarmaqla. Qaldı Bəxtiyar Hacıyevə, bilmirəm ondan elə belə söz söhbət, mən düzü nə videoları, nə şeyləri axtaran deyiləm. Sadəcə bir ara şəklin qabağıma çıxdı, çox gözəl götüm var. Belə deyək də, Nərmin Şahmarzadə kök də olsa, belə deyim də, totuş motuş da olsa cəzb edicidir. Yəni, cazibə qüvvəsi var. Bu da əlbəttə onun intellektindən gəlir daxilində. Bəzən o elə bir ki, acığa nələrsə eləyir. Amma istərdim ki, yəni ki, mən bu dəfə olan 8 8 Mart yürüyüşündən siz fikir verin, orada o başqa ağıllı qadınlar da var, ictimaiyyətdə də var, digər yerlərdə də var, amma hamınız Nərminin ətrafında fırlanırsınız, deməli Nərminin etdikləri xoşunuza gəlir və Nərminin istəyərdim ki, o müxalifətdə olan orta yaşlı qadınlara, digər belə deyək də, hakimiyyətdə olub özlərini əxlaq mücəssəməsi kimi aparan qadınlara oxşamasın. Çünki hakimiyyətdə olanları da mən bilirəm. Hakimiyyətdə yuxarı pillələrə qalxmaq üçün ya dil qəhbəsi olmalısan, ya da bədən qəhbəsi olmalısan. Mənə heç bir hakimiyyətdə vəzifədə olan qadınlar etiraz eləməsin. Yəni, və yaxud da Nərmini, belə deyək ki, pis özlərini yaxşı göstərməsən, Nərmin olduğu kimidir. Sadəcə bəzən Nərmin istərdim ki, digərlərini oxşamasın. Orta yaşlarda da o müxalifətdə müstəqil deyib oturanlar tək tənha qalan, eybəcərləşən qadınlara oxşamasın. Eşq olsun Nərminin götünə. Çox gözəl götüm var Nərmin. Yəni, mən bu dəfə 8 Mart həzz aldım. Və belə deyək də, hakimiyyət yəni sizə nə istəyir, onu verir. Və siz də onunla pişik sıçanla oynayan kimi oynayırsınız və qorxuyla yaxud bir şeylə, belə deyək də, nə isə əldə etməyə çalışmazsınız kişilər, yaxud qadınlar, o heç vaxt olmayacaqdır. Nərminə qarşı çıxan da, liberalizmə qarşı çıxanlar da elə o yanıq kişilər və qadınlardır. O orta yaşlı qadınlar oturub özlərinə xalaşqalar olan tutmağa çalışırlar. O kişilər də öz seksual ehtiyac. Çünki hər bir kişi nə qədər desə ki, mən əxlaqlıyam falan filanam. Xeyr, psixologiya sizə görə sizin beyninizin 1/3 hissəsi sekslə doludur. Qadınlarda 1/3 hissəsi duyğusal duyğularla, hissiyatlandır. Sadəcə mən istərdim ki, bundan sonra yəni qızlara, qadınlara deməlisiniz ki, qızlarım, qadınlarım, yəni biz bir, iki, üç cənə cüçülüm feminist hamıya kömək eləyə bilmərik. Qızları bilgiyə səsləyin, qızları ayaq üstə durmağa səsləyin ki, yəni biz kimisə kömək ilə qalxmamışıq, sadəcə kimsə sözlə mənəvi dəstək, az da olsa maddi dəstək də vermək olar, amma qalanı insanın özündən asılı olmalıdır. Siz insanın qızlara ayaq üstə durmağı öyrənin. Yoxsa hələ, belə deyək də, şuuru yetişməmiş, hələ nəyin olduğunu bilməyən, yəni mən özüm də o yaşlılarda çox şeyi ayrı eləyə bilmirdim. Yəni belə kitablar, internet, hər şey yox idi. İndi də o qədər məlumat var ki, onu da analiz etməyə evdə ailədən başlayır. Ata-anan nə isə səviyyəsi olmalıdır, o da bilirsiniz ki, hər kəsdə deyil. Və dindarlar da mənə deməsin ki, ay əxlaq məxlaq, sizin siğəniz, siğə eləməyiniz, elə başqa qadına gəzməyin. Yəni, biri gedir, siğəsiz yaşayır həyatını, birisi siğə. Eyni şeylərdir, sadəcə adını başqa qoyursunuz. Və siz dindarlar, ən dindarınız da, hələ Nərmin yox, mən desəm, inanırsınız ki, mən aldada bilərdim.
Və mən çətə qursam, o qadınlara əxlaq keçən kişilər var. Onlar elə biabır ki, o qadınlar da arvadlar deyərdim, arvadlar. Amma çalış, nəmin, oxşama o hakimiyyətdə olanlara, yaxud da müxalifətdə olan digərlərə, yaxud da Günel Mövlüdə də yamsılamağa çalışma. Amma amma təsəvvür elə ki, gör, sənin götün nə qədər güclü, jopa, jopa olmasa insan otura bilməz ki. Ən mühüm, belə deyək da, bizim bədən üzvümüzdür. Afərin, afərin sənin jopana. Gör, Yasəmən müəllimə də sənin jopana video çəkdi. Beləliklə, öpürəm hamınızı, amma yenə dediyim kimi, mən liberalizmin gəlməsini istəyirəm. Qadınlara hörmətlə yanaşmayan, qadına lağ eləyən kişilərə də nifrət eləyirəm. Eləcə də kişilərə, radikal yanaşan qadınlara da nifrət eləyirəm. Uşaqlarını sevməyən ata-analara da nifrət eləyirəm. Həmrəyliyə gəlməyən, bütün özü üçün orada durub, biri blogger, biri aktivist, biri partiya, biri hərəkat, biri nə bilim, feminist olsun, lab, digərləri olsun. Yəni, bax, bunlara da nifrət eləyirəm, çünki bütün bunlar dəyişməsə heç nə dəyişməyəcək. Və beləliklə, bu günlərdə hər şeydən gerçək olan bir sənsən Nərmin Şahmarzadə və bravo!